Artıq məsrəfə, plastik qapı pəncərə almağa, gərginlikdən qaçıb dincəlməyə son. İstirahət özü sizə qonaq gəlir. Ömrünüzün sonuna dək təbiət ətirli bir evdə yaşamağın ləzzətini Eko evlə dadacaqsınız. Zəlzələyə davamlı beton evlərdən 15 dəfə çox istilik saxlayan, səs keçirməzliyi yüksək, yanğına davamlı vasitələrlə riski olmayan, nəmişlik olmadığına görə allergik və astma xəstəliklərində müalicəvi rol oynayan və ən əsası 50-70 günə təhvil verilən Eko evlər sizi arzularınıza qovuşduracaq. Təbiətdən gələn materialların peşəkarlıqla qurulması və istənilən rəngdə boyanması sizə rahat yaşam bəxş edəcək. Ünvan: Babək Prospekti, Qafqaz küçəsi 38C. Telefon: 012-514-6517, 012-514-5628. Eko evlər, hər parçasında nəfəs var.